isə xalqın adıdır. Nəyə görə biz məhz Şumerləri öyrənirik? Çünki Şumerlər tarixdə ilkləri imza atan xalqdır. İlk dövləti quran, idarə etmə sistemi yaratan xalqlardandır. Qədim dövrdə Ön Asiyada Dərciyə və Fərat çaylarının arasındakı əraziyə iki çay arası deyirdilər. Yunan dilində isə bu Mesopotamiya adlanırdı. Baxaq görək uşaqlar. Baxın, mən bunu bölsəm Avropa, digəri isə Asiya olacaq. Avropalılar Asiyanın özlərinə yaxın olan hissəsinə Ön Asiya deyirdilər. Məsələn, təxmini bu ərazilər. Yadınızdadır, biz deyirdik ki, Misir fironları Ön Asiyaya uğurlu yürüşlər edirdilər. Hansı ki, burada Suriya, Fələstin, Finikiya ərazisidir. Eyni zamanda Mesopotamiya da Ön Asiyaya aiddir. Bir daha deyirəm.